Həmsəlam dostlar, transfer səhifəmizin yepyən bir bölümündə hər birinizə xoş gəlirik. Bugünkü videomuzda sırf yerli transfer xəbərləri haqqında danışacağıq. Daha çox belə video istəyirsinizsə kanalımıza abunə olaraq qoşulmağı unutmayın. Həmçinin Instagram səhifəmcə izləyə bilərsiniz. Biz də videomuza keçsəyik, xoş seyirlər. Milli komandamızdan başlayaq. Minada çıx gedən Anatoli Nuriyev və Rüstəm Əhmədzadə Azərbaycan millisinin şərəfini qoruyacaq. Ukrayna doğumlu hər iki futbolçu AFFA-dan gələn dəvəti müsbət cavablandırıb. Gabardın Aylant Donatgenin yeni klubu rəsmi olaraq açıqlanıb. Haidli futbolçu karyerasını Çipdə davam etdirəcək. 31 yaşlı cinah oyunçusu Apolona keçib. Yirmənin və Saban hücumçu Ramiz Çeydəv karyerasını yenən ölkə xaricində davam etdirmək fürsətini əldə edib ona cənabı Çibri və Yunusdan təkliflə gəlib. Son vaxtlar sabahda əsf heyətə düşməyən forvardın məsələsi ilə AFA rəhbərliyinə yaxın menecerlər məşğuldur. Dan Neftçi yeni hücumçu transferini açıqladı. Bu barədə klub rəsmi süahiti vasitəsilə məlumat yayıb. Paytaxt tənzildisi Bolqarıstan Moikindən Əhməd Əhmədovu heyətinə qatıb. Bakıllılar Bolqarıstana hücumçunun mövsümün sonadək icarəyə götürüb. O, karyerası əzində Serno Meş Neftçi, Pomeriya, Tuna və Moykda çıxış. İyi axşamlar Neftçi fanları. Ben Ahmet Ahmedov. Bugün Neftçi ile kontrat imzaladım. Takımım için elinden gelenin en iyisini yapmaya hazırım. En yakın zamanda görüşmek üzere. Baş Keşla heyətan yeni bir futbolçu ilə gücləndirdi. Ervin Yunuszadə ilə mövsüm sonuna qədər müqavilə imzalandı. Məlumatsın qədədət ki, Ervin Yunuszadə Neftçi, Qaraqabğ, Sabah və Sabail həmçinin Bosniya və Herseqovinyanın Sel Vestimali Makedoniyanın Skopje klublarına çıxış etmişdi. Təssəbbətdən ayrılan Bahadır Həciyevin yeni klubu müəyyənləşib. O, adat agent olaraq Çeklə ilə anlaşıb. Və Çeklə Moldova Millisinin futbolçu Yevgeniy Koçuku heyətinə qatıb. 27 yaşlı yarım müdafiəçi ilə cari mövsümün sonu üçün müqavilə imzalanıb. Və gəldik əsas xəbərimizə. Maddi problemlərlə üzləşən Kaspiq spor klubu Pedro Henricheni satmaq qərarına gəlib. Pedro menecerlə tərəfindən Qarabağ'da təklif olunub. Lakin кеsit baş tutmayıb. Qarabağımız futbolçu ilə prinsipial razıqaldı əçsə də, Kəser Sport klubu ilə razılaşa bilməyib. Hazırda danışıqlar davam edir. Transfer başçısı yayda Pedronu yenidən Qarabağımızda görəcək. Məlumatsız qeyd etdik ki, Pedronun baza dəyəri 1 milyon avrodur və o bu mövsüm 17 oyna 4 gol və 1 assistlə yadda qalıb. Bir müddətdir kulussuz qalan Fuad Bayramov yenidən leğənə həyatı yaşayacaq. Yarın müdafiəçi bundan sonra Polşada çıxış edəcək. Və dostlar, Polşa pizla bu qədər. Ümidvaram videomuzu bəyəndiniz. Daha çox belə video istəyirsinizsə kanalımızı abunə olaraq biləşə çıxmağı unutmayın. Fəhmənin Instagram səhifəsində Biz bizi təqib edə bilərsiniz. Bizlə sizlə sağolaşdıq. Bizi izlədiyiniz üçün çox sağ olun. Növbəti videolarda görüşərik. Sağ olun və salamat qalın.